Bu gün aprelin 11-də Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Seçki bülletenlərinə 8 namizədin adı daxil edilib. Onlar Araz Əlizadə, Fərəc Quliyev, Hafiz Hacıyev, İlham Əliyev, Qudrət Həsənquliyev, Razı Nurullayev, Sərdar Cəlaloğlu və Zahid Orucdur. Müsavat Partiyası, AXCP, Milli Şura, Real, Nida Vətəndaş Hərəkatı da daxil olmaqla müxalifət partiyalarının əksəriyyəti bu seçkini boykot edib. Qanunçu əməkdaşlarının seçki məntəqələrindən verdiyi məlumata görə, seçki məntəqələrində görünməmiş passivlik müşahidə olunur. Saat 9-dan 10-un yarısına dək Binəqədi rayonunun 135 saylı məktəbdə yerləşən və 4500 seçicinin seçki siyasına salındığı 3 müxtəlif seçki məntəqəsinə cəmi 4 qadın məntəqəyə gəlib. Məktəbin qarşısında polis əməkdaşı və müdiriyyəti nümayəndəsindən başqa kimsə olmayıb. Eyni vəziyyət bir neçə seçki dairələrində və seçki məntəqələrində də müşahidə olunmaqdadır. Ölən yolunu yalnız demokratik seçki yolundan keçdiyini təmin edəyim. Seçkilə də iştirak edəməyimizdə əslində baxsan cəmiyyətə və dünyaya verdiyimiz mesajın mahiyyətindən ibarətdir ki, Azərbaycanda dəyişilmələrə ehtiyac var, amma bu dəyişimlər dinc və demokratik yolda keçməlidir. Yaxın Şərqdə baş verən hadisələr bir daha sübut edir ki, demokratiya keçib tədric olmalı, yaxudur keçib cəmiyyətlərdə çox çətindir. Məntəqələrdə belə bir hallar rastlanıb ki, qutulara bir neçə biletin atılır. Yəni buna münasibətiniz necədir? Təbii ki, bilirsiniz də bu seçkilərə bu cürə müdaxilə dünyanın bütün ölkələrində var. Azərbaycanda çox təəssüf, bu daha çox astronomik rəqəmlərdədir. Məsələn, bilirsiniz, Trumpın seçkilərində də Rusiyanın müdaxiləsindən söhbət gedir. Rusiyada Amerikanı seçkilərə müdaxilə etməkdə, Putinin seçkilərə müdaxilə etməkdə iddiam etdi. Bəzi məmurlar özlərini hakimiyyətə yaxın göstərmək üçün əksinə baxsan şitini çıxardırlar. Lazım olanlar artıq aktivlik edirlər. Bilirsiniz ki, seçkilərin kvorumu yoxdur. Bu seçkiyə 5 nəfər də gəlsə seçki baş tutmuş sayılır. 100% gəlsə də baş tutmuş sayılır. O Sovet hökumətindən qalma bir pripiska ənənəsi var. Adamlar çalışırlar ki, daha böyük rəqəmlər göstərsinlər və özlərinin doğrudan da dövlətə, hakimiyyətə xidmət etdiyini nümayiş etsinlər. Bu yanlış bir yoldur. Mən elə deyəcəm ki, vətəndaşların hansı faizi öz taleyi ilə maraqlanırsa, elə seçkinin nəticələri də o faizin üzərində müəyyən olunmalıdır. Çünki o Qumulyevin bir məşhur sözü var, deyir ki, narod tot katori dumir, astanı prosta massa. Biz düşünən, gələcəyini düşünən, millətini düşünən, xalqını düşünən insanların rəyinə əsasında siyasət aparmalıq. Nə göz taleyinə biganə qalan insanları. Ona görə də burada sünni surətdə seçkiyə gələnlərin sayının artırılmasında heç bir ehtiyac yoxdur. Bir halda ki, konstitusiyada kvorum yoxdursa, onda sayın da heç bir mənası yoxdur. Bir şey bilməlisiniz, keyfiyyət sayı əvəz eləyə bilər, say heç vaxt keyfiyyət əvəz eləyə bilməz. Zaten mənim kimə səs verdiniz? Özümə səs verdim, dəyişilmələrə səs verdim. Mən ölkədə bu yoxsulluğun, işsizliyin, kasıbçılığın aradan qaldırılmasına, ölkədə hüquqi nihilizmin aradan qaldırılmasına, ölkədə vətəndaş həmrəyliyinə, ölkəmizin, dövlətimizin nüfuzunun artmasına səs verdim əksinə baxsam və belə düşünürəm ki, bu vəzifələrdə mən özüm yenə yetirə bilərəm ancaq. Sağ olun.